Kanala hoş gelmişsiniz. Maraqlı videolardan ve yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. Videonun aşağısında öz fikirlerinizi bildirmeyi de unutmayın. İndi isə videoya keçək. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 472 yeni yoluxma faktı qeyd alınıb. 1122 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 11 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 329843 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 314900 nəfər müalicə olunaraq sağalıb, 4779 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 10164 nəfər olub. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8374, bugünə qədər isə ümumilikdə 3384053 test icra olunub.